səhv eləmirəmsə, bax bu ev rəhmətli Nüşud Ağilin evləri olmalıdır, bax bu. Pilləkənləridir bu. Belə bir kafildir. Rasim müəllimin evi deməli. Sağda Rasim müəllimin evidir, solda bax bu evdir. Nüşud Ağilin evi olmalıdır. Ay qardaşlar, çox əldən düşmüşük, biz çox yol gəldik. Hələ beşmişox götürmüşük özümüzdə, silah çırsatı qoymuşuq maşında, Ağdam meçinin yanında düşürəcək. Çətindir, valla. Qoy görməyə bu. Kimin evi də? Ücret tanıya bilmədim mən. Bu Elxan gelin, Şamxal gelin evləridir bu. Şamxal gelin evləridir bu. Orada Trasmar Vater vardı bax. Gəldim, gəldim əmin, gəldim. Baxın buradan. Onların artıq yerləri. Üçün səhv eləmirəmsə, bura Paşayev Qəhrəman gəlin həyətləri olmalıdır bura. Bura belə bir tank sistemi, tank yeri batırmış, baxın. Baxın, belə bir görün həyətin içində uğraşlar. Haradan özlərinə mövqə seçmişmiş.